Ayrı bir 24 nefrində iş vaxtı proqramının 3-cü hissəsinə start veririk. Diqqətə çatdıraq ki, bu saatda da çox maraqlı məqamlar bizim müzakirə mövzularımız arasında olacaq. Xüsusilə də təhsil sahəsindəki son islahatlar, bağçaların, uşaq bağçalarının Təhsil Nazirliyinin tabiliyinə keçməsi və bu sahəyə verilə biləcək töhfələri də geniş şəkildə müzakirə eləyəcək. Odur ki, gözünüz bizdə olsun. Əvvəlcə anonslar. Türkiyə-Ermənistan xüsusi nümayəndələri görüşəcək toplantıdan gözləntilər nələrdir? Zəngəzur dəhlizinə birləşən dəmir yolu xətti üçün Kür çayı üzərində körpü tikilir. Körpünün uzunluğu 260 metrdir. Bəzi məhsullar 5 il müddətinə vergidən azad edilir. Dəyişiklik ikinci oxunuşda təsdiqlənib. İdmançılar arasında da narkotikdən istifadə hallarına rast gəlinir. 5 il ərzində 7 belə hal aşkarlanıb. Anonslar bunlardan ibarət idi. Saatın əsas xəbərlərinə keçirik. Azərbaycan-Ermənistan sərhədində Qafan-Gorus magistral yolunda Dövlət sərhədinin nəzarət buraxılış məntəqəsinin yeni binası istifadəyə verilib. Dövlət sərhəd xidmətindən verilən məlumata görə Qubadlının Eyvazlı kəndi ərazisində yaradılan məntəqədə Dövlət sərhədindən keçən şəxslərin, nəqliyyat vasitələrinin və yüklərin müvafiq qaydada rəsmiləşdirilməsi, mərkəzləşdirilmiş elektron qeydiyyat sisteminə daxil edilməsi və digər sərhəd nəzarəti tədbirləri həyata keçirilir. Bu ərazinin mühafizəsini sərhəd döyüş məntəqələri yerinə yetirir. Azərbaycana fərdi qoruyucu zirehli geyimlərin, alətlərin, min axtaran itlərin, partlayıcı və piratexniki vasitələrin idxalı 5 il müddətinə vergidən azad edilir. Bu məsələ Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan vergi məcəlləsinə və gömrük tarifi haqqında qanununa təklif olunan əlavələrdə öz əksini tapıb. Məcəlləyə və qanuna əlavə olunan yeni maddəyə əsasən bu məhsullar idxalı 15 oktyabr 2021-ci il tarixdən 15 oktyabr 2026-cı ilə qədər vergidən azad edilir. Ələt-Horadis-Ağbənd dəmir yolu xəttinin Ələt-Osmalı hissəsində Kür çayı üzərində yeni körpü tikilir. Körpünün tikintisi başa çatdıqdan sonra köhnə dəmir körpüsünün yenidən qurulmasına başlanılacaq. İnşaat işləri Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə həyata keçirilir. Körpünün uzunluğu 260 metr, eni 5.7 metrdir. Böyük Britaniya Başnazirinin Downing Street-də yerləşən iqamətgahının həyətindən yayılan foto Britaniyada tənqidlərə yol açıb. Guardian nəşrinin yaydığı 15 may 2020-ci il tarixində çəkilən fotoda başnazir və ofisinin 17 işçisinin həyətdə birgə oturduğu görülür. Həmən dönəmdə isə Britaniyada tətbiq edilən karantin şərtlərinə görə 2 nəfərdən artıq şəxsin bir yerə toplaşması qadağan idi. Baş nazirliyin ofisindən çəkilən şəkillə bağlı verilən cavabda isə yay aylarında Downing Street işçilərinin mütəmadi olaraq bəzi görüşlər üçün iqamətgahın həyətindən istifadə elədikləri, həmən gündə Boris Johnsonun bir sıra görüşlər keçirildiyi və ya keçirdiyi deyilib. Amerika Birləşmiş Ştatlarının Moderna biotexnologiya şirkətinin gələn ilin əvvəlində koronavirusun omikron növünə qarşı yeni peyvəndin klinik sınaqlarına keçirmək niyyətində olmasına bağlı xəbərlər yayıldı. İmmun gücündən yayılan omikronun yaratdığı uzunmüddətli təhlükə nəzərə alınmaqla həmin ştam üçün məxsusi hazırlamaqda olan mRNA 1273.529 peyvəndi üzərində tədqiqat davam etdirilir. Belə, bu əsas xəbərlər idi, sizinlə bölüşdük. Başqa istiqamətlərimiz də var. Biz həmkarımız İlahə ilə söhbətləşək, çünki birbaşa bağlantıda İlahə bizi gözləyir. Hazırda, səhv eləmirəmsə, Qubadlıda olmalıdır və ən yeni, ən son xəbərləri İlahə bizimlə bölüşəcək. Hər vaxtın xeyri olsun. Hər vaxtın xeyri, Rəhman. Salam, Fidan. Bir daha səni salamlayırıq. İlahə, maraqlıdır. Hansı yeni informasiyaları bizə ötürəcəksən və hazırda hansı məkandasan? Bəli, Fidan, biz hazırda Qubadlı rayonu ərazisində yerləşən Eyvazlı sərhəd nəzarət postundayıq. Bu posta əsasən Ermənistan, İran, həmçinin Gürüs-Qafan avtomobil yolundan istifadə edən digər ölkələrin vətəndaşlarının minik və tranzit yük avtomobilləri məhz bu məntəqədə yoxlanılır. Yoxlanışı isə Dövlət Gömrük Komitəsinin və Dövlət Sərhəd Xidmətinin əməkdaşları həyata keçirir. Onlar məhz pəncərədən bura yaxınlaşırlar və sənədləri, yükün miqdarı və yükdə
təhlükəsizlik məsələləri aydınlaşdıqdan sonra onlardan dövlət rüsumu götürülür. Təbii ki, dövlət rüsumunda yenə yükün miqdarına və nəyin daşındığından asılı olaraq dəyişir. Rüsum götürüldükdən sonra Azərbaycan Respublikasının sərhəd xidmətini və gömrük xidmətinin peşatı vurulur və həmin şəxslər yollarına davam edirlər. Onu qeyd edeyim ki, Eyvazlı postu üçün yeni inzibati bina da inşa olunub. Bu inzibati binada şəxsi heyətin istirahəti, yeməyi qalması üçün də şərait yaradılıb. Onu da deyim ki, Eyvazlı postunda gün ərzində təxminən 50-60 avtomobil yoxlanılır və yoxlandıqdan sonra yoluna davam edir. Biz olduğumuz müddətdə isə burada təxminən 27 yük avtomobili və minik maşını dövlət sərhəd və gömrük xidmətinin əməkdaşları tərəfindən yoxlanıldı və onlar daha sonra yollarına davam etdilər. Bəli, Fidan Rəhman, biz yəqin ki, Eyvazlı postu və həmçinin Qubadlıda Görüz-Qafan yolunda xidmətdə olan digər sərhəd və gömrük xidmətinin əməkdaşları haqqında hazırladığımız daha ətraflı reportajı yəqin ki, irəliyən buraxılışlarımıza sizə təqdim edə biləcəyik. Əlavə sualınız varsa, eşidirəm sizi. Çox sağ ol, İlahə, minnətdarıq sənə, təşəkkür edirik. Qeyd edək ki, Qubadlıdan birbaşa bağlantıda həmkarımız İlahə Məmmədova ilə söhbətləşirdik. Efirimiz də davam edir. Müəssisələrin, daha doğrusu dövlət müəssisələrinin Azərbaycan hökumətinin zəmanəti ilə aldığı kreditlərin effektivliyi və ya qeyri-səmərəliliyi barədə şəxsən mənim heç bir məlumatım yoxdur. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Razi Nurullayev deyib. Parlamentin nümayəndəsi bildirib ki, ümumiyyətlə ən ciddi məsələlərdən biri bugünə qədər alınan kreditlərlə bağlı müfəssəl, şəffaf və görülən işləri əks etdirən hesabatın cəmiyyətə açıqlanmamasıdır. Biz bilmək istərdik ki, kredit alan müəssisələrin nə qədər borcu var? O kreditlərə hansı işlər görülüb, hansı yarımçıq qalıb və ya kökündən edilməyib? Borcun miqdarı barədə də mərtəbəli və dolaşıq məlumatlar verilir. Borcun nə qədər olduğunu da başa düşmək üçün gərək 3-4 maliyyəçi tapıb, onlara da kalkulyator verəsən ki, yüzlərlə səhifə sənədləri araşdırıb rəqəmləri və faizləri hesablaya bilsinlər. Məgər asan başa düşülən, real rəqəmləri əks etdirən statistika vermək olmaz. Niyə jurnalistlər, biz deputatlar, ekspert və digər maraqlı dairələr hər şeyi ehtimal üzərində qurmalıdır? Üzümü Maliyyə Nazirliyinə tutub xahiş edirəm. Bizə bugünə qədər götürülən kreditlərin səmərəliliyini və ya əksi barədə məlumatları təqdim etsin. Bunları tapa bilmirəm. Varsa da haradadır, yerini desinlər, oxuyaq. Biz 20 ildən çoxdur ki, bazar iqtisadiyyatı yolunu seçmişik. Bu yolu seçən ölkədə kafelərin, otellərin qiymətlərini qarışmaq necə doğru olar? Amma hesab edirəm ki, onların menyularında qiymətləri yazılmalıdır. Bunu Milli Məclisin üzvü Rüfət Quliyev parlamentin bugün keçirilən plenar iclasında turizm haqqında qanun layihəsinin ikinci oxunuşda müzakirəsində deyib. Deputat kafe və restoranlarda qiymət artımına qarşı çıxmağı düzgün saymır. Bilirsiniz, bu kafe restoranlarda deyirlər ki, bizdə taxsir yoxdur, qiymətləri qaldırıq ona görə ki, biz aldığımız qıda məhsulları, kənd təsərrüfat məhsullarının qiyməti qalxır. Yəni, burada zəncirvari bir problem yaranacaq. Ona görə mən qəti bunun əleyhinəyəm, qiymətlərə qarışmağa dəyməz. Otellər də bütün dünyada belədir. İstər futbol yarışları keçirilir, otellər qiymətləri qaldırır. Deməli, heç bir hadisələr yoxdur, bayramlar yoxdur, otellər məcburiyyət qarşısında qiymətlərini aşağı salır. Yəni, seçim var, indi şükür Allah, rayonlarda da, Bakıda da yüzlərdə otellər var, seçim də var, hostellər də var, hər cür apartmentlər də var. İnsanlar bunu seçib, dəqiq fikirləşə bilərlər ki, yəni, mən öz iqtisadiyyatımı qururamsa, dincəlmə, istirahat iqtisadiyyatımı qururamsa, deməli, mən gedib burada ya vaxud başqasında ya 5 ulduz ya 4 ulduzda qalacam. İdmançılar arasında da narkotikdən istifadə hallarına rast gəlinir. Bu barədə Amadanın direktoru Şəfəq Hüseynli idmanda narkotik maddələrin istifadəsi ilə mübarizə mövzusuna həsr olunan tədbirdə bildirib. Qurum rəsmisi eyni zamanda idmançılar arasında narkotiklə bağlı aparılan sorğunun nəticələrini də açıqlayıb. Sorğuda asılıq yaradan maddələrə yanaşı, bütün tüm məmulatlar və spirtli içkilərə yönətdə idmançıların münasibətini öyrənməyə çalışdı.
Nəticələrdə gəldikdə isə 47% həzz almaq, 35% stres almaq, atmaq, 29% ağrılar azaltmaq, 27% tükənmə hissi və yorğunluqla mübarizə aparmaq, 26% mənfi hisslərdən qurtulmaq, 11% əzələ kütləsini artırmaq, 11% sosiallaşmağa kömək etdiyi üçün 8% isə konsentrasiya gücləndirməyə edir. Bundan əlavə deyənə də ki, Amara tərəfindən 7 belə hal aşkar edilib. Bu doping testi nümunələri əsasında aşkarlanmış antidoping qayda prosedurlarının təxminən 11%-ni təşkil edir. Bu il yanvar-noyabr aylarında Bakıda, paytaxtımızda ticarət dövriyyəsinin həcmi 21 milyard manatdan çox olub. APA Economics'in xəbərinə görə, bunu təbii ki, Bakı Şəhəri Statistika İdarəsinin məlumatlarını istinadən bizimlə paylaşıblar. Bu, 2020-ci ilin yanvar-noyabr ayları ilə müqayisədə 5,3% çoxdur. Ticarət şəbəkəsində satılmış ərzaq məhsulları, içkilər və tütün məmulatlarının dəyəri bəlkə ilin müvafiq dövrü ilə müqayisədə 5,6% artaraq 11 milyard manata. Qeyri-arzaq məhsullarının həcmi isə 5,2% artaraq 10 milyard manata bərabər olub. Hətta 10 milyard manatdan biraz çox. İstehlak məhsullarının 36% hüquqi şəxs statuslu müəssisələrdə, 44,8% fərdi sahibkarlara məxsus ticarət obyektlərində, 19,2% isə paytaxtın məhsul bazarlarında satılıb. Davam edirik. Ötən saatlarda xəbəri sizinlə bölüşmüşdük. Türkiyə ilə Ermənistan xüsusi nümayəndələr arasında görüşün keçirilməsi planlaşdırılır. Bugün Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu'nun bununla bağlı bir sıra açıqlamaları da oldu. Münasibətlərin tənzimlənməsi baxımından təbii ki, Mevlüt Çavuşoğlu açıqlamasına vurguladı. Can Azərbaycanla müzakirələrimizə davam etdiririk. Bütün proseslər açıq şəkildə həyata keçirilir. Biz də Ermənistan-Türkiyə münasibətlərindən yola çıxaraq müzakirə aparacağıq və bu xəbərdə bölüşmüşdük ki, Ermənistan baş naziri Nikol Paşinyan Gürcüstanda səfərdədir. Gürcüstan və Ermənistan rəsmilərinin də açıqlamaları diqqətimizi çəkdi. Buradan da ola bilər ki, diqqətimizi çəkən məqamları seçək və onları da təhlil eləyək. İndi bizim birbaşa bağlantıda siyasi şərhçi Cemal Zehir gözləyir. Cemal bəy, hər vaxtınız xeyir. Hayırlı günlər diliyorum. Haqqınız hayır olsun. Cemal Bey, deməli Türkiyə-Ermənistan münasibətləri, hətta bugün bir xəbər də eşitdik ki, İrəvan və İstanbul arasında xüsusi reislərin olması da planlaşdırılır. Ola bilər yaxın gələcəkdə bu reallaşsın. Ümumiyyətlə, son dövrlər Türkiyə və Ermənistan arasında münasibətlər necə qiymətləndirilə bilər? Biz gördüyümüz qədər hər şey yaxşılığa doğru gedir, amma Türkiyədə hər dəfə vurgulayır ki, Ermənistanla bağlı münasibətlər danışılanda, müzakirə ediləndə mütləq şəkildə Azərbaycanla məsləhətləşdirilir, söhbətləşilir. Evet, Türkiye-Ermenistan münasebetlerinin bugünkü seviyede olmasının altında yatan en önemli gerçek Azerbaycan'la Ermenistan arasındaki olan anlaşmazlıklar, Ermenistan'ın daha önce Azerbaycan'ın Dağlık Karabağ bölgesi ve diğer bazı 5 tane Azerbaycan rayonunu işgal etmesi sonrası kesilmişti. Türkiye her net tavrını Azerbaycan'ın Türk Cumhuriyeti'ne yana kullanmıştı. Şimdi bunun için de Ermenistan'la tüm ilişkilerini kesti. Ama şu anda geldiğimiz noktada ikinci vatan muharebesi sonrasında Azerbaycan'ın özellikle Dağlık Karabağ'da ve diğer Azerbaycan topraklarında Ermenistan'a karşı büyük bir üstünlük kazanarak zafer kazanması ve topraklarının büyük bir kısmını Ermeni işgalinden kurtarması, diğer bölgelerdeki bazı kalan bölgede anlaşmalarla yoluyla da inşallah fazla zaman geçmeden Azerbaycan'ın bayrağının tüm bu da Karabağ'ın diğer bölgelerinde dağılanacağı günler yakındır diye düşünüyorsun. Bu bağlamda baktığımızda Ermenistan da artık eski Ermenistan değil. Hani ben bir televizyon programında size şunu söylemiştim. Rus ile tektir, tektir ile uslanmayan hakkı kötektir. Yani Azerbaycan ordusu bu bir türlü dengelenmeyen, akıl izan sahibi olmayan, kendinden kat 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 büyük olan Türk milletine karşı Ermenilerin bu tavrı karşısında iti kovar gibi Azerbaycan topraklarından Ermenileri kovdu. Artık onlar da yelkenleri fora ettiler, artık indirdiler ve uluslararası alanlarda Türkiye ile anlaşma yoluna gittiler. Ve bununla ilgili olarak da Türkiye ve Ermenistan arasında tabii
10 November anlaşması baz almak kaydıyla yakınlaşmalar devreye girdi. Aynı zamanda Azerbaycan Ermenistan arasında görüşmeler devreye girdi ve bunun sonucunda Türkiye ve Ermenistan karşılıklı ilişkileri normalleştirme yönelik temsilci atadı. Ermenistan kendi parlamento başkan yardımcısını atadı. Bu başkan yardımcısını bu ilişkileri yönetmek için atarken Türkiye'de çok deneyimli bürokrat olan, daha önce Washington Büyükelçiliği yapmış, yani uluslararası dünyanın ne dediğini, nasıl algıladığını çok iyi bilen Serdar Kılıç Bey'i özel temsilci olarak atadı. Tabii bu iki müzakere olacak ama her ne müzakere olursa olsun bu müzakere sürecinde Azerbaycan'ın aleyhine olacak hiçbir Ermeni isteği ve talebi Türkiye tarafından kabul edilmeyecektir. Bunu Türkiye hem Dışişleri Bakanı hem Cumhurbaşkanımız defaatle söylemiştir. Yani süreç gördüğümüz kadarıyla süreç Türk milletinin, Azerbaycan'ın lehine gidiyor. Aslında süreç Güney Kafkasya'nın bu bölge haklarında lehine gidiyor. Bu bölgede barış olması, sükunetin olması, çatışma olması, bu bölge haklarının daha da kaynaşmasına ve bu bölgede huzur ve mutluluğun gelmesine hizmet edecektir. Onun için gelişmeleri ben olumlu buluyorum. İnşallah bunun sonuçları sadece sözde kalmaz, sonuçlarıyla beraber Zengezur Karayolu'nun açıldığı günleri beraber görürüz. Hep beraber Han kentinde Azerbaycan bayrağının dalgalandığı günleri görürüz diye ümit ediyorum. Yəqin ki, siz də izlədiniz mətbuatdan, xəbərləri aldınız. Ermənistanın başnaziri Nikol Paşinyan Gürcüstanda səfərdədir və Gürcüstan başnaziri İrakli Qarabaşvili ilə də görüşdülər. Hər iki rəsminin açıqlamaları oldu və münasibətlərindən, ikitərəfli münasibətlərindən məmnundular. Eyni zamanda İrakli Qarabaşvili Gürcüstanın regiondakı proseslərə, sabitliyə, töhfə verməsi istiqamətində də müsbət fikirlər səsləndirdi. Həm bu görüşü dəyərləndirməyinizi istərdik, həm də ki, Türkiyə-Ermənistan və Gürcüstan-Ermənistan münasibətlərində baş verən bu hadisələr bizim regionumuzdakı əməkdaşlıq üçün nədən xəbər verir? Nədənsə xəbər verir ümumiyyətlə? Şimdi buradaki gördüğünüz, biliyorsunuz Ermənistan-Gürcüstan arasında da yani pek ilişkilerin daha önce çok iyi olduğunu söyleyemeyiz. Ama bu gelişmeler özellikle bu Zengezur Karayolu'nun açılmasıyla ilgili Türkiye'nin tavrı da önemli etki etti. Gürcistan'la biliyorsunuz Türkiye Cumhuriyeti Gürcistan Başbakanını davet etti daha önce. Onlarla bu konuları müzakere ettik, konuştuk. Bu sürece katkı vermeden, çünkü Gürcistan da Ermenistan Rusya ile olan ilişkiler dolayısıyla, çünkü Rusya Ermenistan'ın Güney Ossetya bölgesini ve de Abazya bölgesinin neredeyse fiili hakimi durumunda. Ve Gürcistan da bunu kabul etmiyor. Ama Türkiye'nin onun içinde Ruslarla pek aynı masa etrafında, Rusların hakim olacağını zannettiği masada bulunmak istemiyordu. Ama Türkiye'nin masada olması ve Türkiye'nin de Gürcistan'la yapmış olduğu ilişkilerde bu yapılacak adımın, yani Ermenistan-Gürcistan arasındaki ilişkilerin iyileşmesi, Gürcistan'la Türkiye'nin ve Azerbaycan'ın ilişkilerinin daha da gelişmesine ve bölgedeki de barışın ve huzurun gelmesine katkı yapacağı konusunda Gürcistan'ı ben ikna ettiği kanaatindeyim. Türkiye'nin yönetimi, başta Sayın Cumhurbaşkanımızın ve Türk iş bürokratlarının. Bunun sonucunda bugün Erivan'la Gürcistan arasındaki görüşmelerin olduğu ve onlar da ilişkilerde mutlu olduklarını görüyoruz. Yani ilişkilerin gelişmesinin bugünkü açıklamalar onu gösteriyor. İyiye gidişin bir habercisi olarak ben görüyorum ama görelim bakalım sonuçlar ne olacak, onu söylemek gerekir. Azərbaycanın və Azərbaycanlıların gözlədiyi bir sülh sazişi də var, sərhədlərin demarkasiyası və delimitasiyası məsələsi də var. Düşünək ki, sabah İstanbul-İrəvan arasında aviareyslər bərpa edildi və ya açıldı. Bunun Azərbaycan-Ermənistan münasibətlərinə, xüsusən də sülh sazişinin imzalanması ilə bağlı proseslərə töhfə verəcəyi ehtimalı varmı? Yəni, müəyyən təzyiq vasitələri qalırmı Türkiyənin əlində? Yani Türkiye'nin elinde tabii Türkiye ile Erivan arasında yapılan, yani Ermenistan arasında yapılacak olan bu gelişmeler, anlaşmalar, her ne olursa olsun Türkiye'nin bir duruşu var. Duruşu, bu anlaşmalar Türkiye'nin bireysel menfaatten ziyade Türkiye, Azerbaycan'ın müşterek menfaatine hizmet ediyorsa anlamlıdır.
Onun için Türkiye bu anlaşmaların her halükarda, her maddesinde Azerbaycan'ı da aynı memnuniyeti sağlayacak, Azerbaycan'ın da menfaatini olacak şekilde yapacak olacaktır. Onun için bundan herhangi bir tedbir görmüyorum ve Türkiye bu konuda doğru adımlar attığı kanaatindeyim. Azerbaycan'ın lehine olan adımlar Türkiye'nin de lehinedir. Türkiye'nin lehine olan adımlar Azerbaycan'ın lehinedir. Ama Türkiye, Azerbaycan'ın aleyhine olan her adım Türkiye tarafından reddedilecektir. Bunun her zaman böyle. Siz de sağ olun. Görüşmek dileği ve ümidiyle. Tamaşaçıların diqqətinə çatdıraq ki, siyasi şərhçi Cemal Zehir bizimlə birbaşa bağlantıdaydı. Türkiyə-Ermənistan münasibətlərindən danışdıq. Bir daha vurğulayaq, Türkiyə yadındadır Rəhman, Ermənistanın rəsmilərindən açıqlamalar gəlirdi bir müddət əvvəl, hansı 3-4 ay əvvəl olardı. Onlar Türkiyə ilə münasibətləri tənzimləmək istəyirdilər. Ermənistan baş naziri Nikol Paşinyan da deyir ki, biz hazırıq Türkiyə ilə münasibətləri düzəltməyə, amma hər zaman bunu cənab Erdoğanın başçılığı ilə Türkiyə rəsmiləri vurğuluyurdu ki, burada Azərbaycanın siyasi iradəsi bizə çox maraqlıdır. Azərbaycanla münasibətlər tənzimlənməlidir və Azərbaycanın istədikləri var, istəkləri var. 10 noyabr bəyanatında qeyd olunan məsələlər, onlar hamısı reallığını tapmalıdır ki, həmin məsələlərlə paralel biz də Ermənistanla münasibətləri tənzimləyə bilək. Həqiqətən də görürük ki, Soçi görüşü oldu noyabrın 26-sında, daha sonra dekabrın 15-də Brüsseldəki görüşdən sonra yeni razılıqlar əldə olundu və onun ardınca Türkiyə-Ermənistan istiqamətində hansısa adımlar atılmağa başlayıb. Biz də bunu müzakirə elədik, efirimiz də davam edir. Bu arada maraqlı bir xəbər diqqətimi çəkib, sənin və tamaşaçılarla bölüşmək istəyirəm. İsveçrənin Davos şəhərində keçiriləcək Dünya İqtisadi Forumu təxirə salınıb. Dünya İqtisadi Forumunun rəsmi saytı bu barədə məlumat yayıb, bildirilib ki, buna səbəb koronavirusun Avropada sürətlə yayılan omikron ştammıdır. Məlumata görə tədbirin təxirə salınması ilə əlaqədar iştirakçılara bilgi də verilib. Qeyd edək ki, Dünya İqtisadi Forumunun yanvarın 17-si, 21-də keçirilməsi, bu aralıqda keçirilməsi planlaşdırılırdı. İndi həmkarımız Nərmin Kərimlə birbaşa bağlantıda söhbətləşəcəyik. Görək, indi hansı yeni məlumatlarla bizi tanış edəcək Nərmin. Bir daha salamlayırıq səni. Buyur, söz səndədir. Hər vaxtın xeyir olsun Fidan, hər vaxtın xeyir olsun Rəhman bəli ilə vurguladığınız kimi bildirim ki, bugün Təhsil İnstitutunun 90 illik yubiley mərasimi həyata keçirilib və yubiley mərasimində Təhsil Naziri Emin Əmrullayev da çıxış eləyib. Çıxışında dərsliklərdəki problemlər məsələsinə diqqət çəkib və danışarkən bildirib ki, daha çox sosial şəbəkələrdə dərsliklərlə bağlı problemlər paylaşılır, amma deyim ki, daha çox məzmuna diqqət çəkməyi məsləhət görüb və orada hətta bir misal da göstərib ki, məsələn, riyaziyyatdan ibtidai sinifdə uşaqlara rəqəmləri və ədədləri nə zaman öyrətmək lazımdır, buna fokuslanmaq lazımdır. Eyni zamanda hərif səhvləri məsələsinə də toxunub və bildirib ki, 300-dən artıq dərslik var və 10 minlərlə səhifədə səhvlərin olması qaçılmazdır. Və bu mövzudan yola çıxaraq əslində istəyirik dərsliklərdəki problemlər məsələsini müzakirə edək və Təhsil İnstitutundayıq. İnstitutun direktor müavini Ülkər xanım hazırda bizimlə birbaşa canlı bağlantıdadır. İstəyirik belə deyək, dərsliklərlə bağlı əsas hansı problemlərlə bağlı müraciətlər olur, bundan bağlı danışaq. Çox sağ olun. Demək, birinci ilk öncə qeyd edeyim ki, mən bu suala cavab verərkən yalnız Təhsil İnstitutunun hazırlığı dərsliklər prizmasından cavab verə biləcəm. Çünki institut olaraq biz artıq bir neçə ildir ki, ehtiyat dərsliklər layihəsini icra edirik və bu layihə çərçivəsində biz ibtidai səviyyədən başlamışıq. Birinci və ikinci siniflərdə Azərbaycan dili həm tədris, həm dövlət dili kimi riyaziyyat, matematika kitabları artıq ölkə üzrə tətbiq olunur. Yəni pilot istifadədən sonra ingilis dili kitabı da Happy Campers ingilis dili 1 və 2-ci siniflər bizim tərəfimizdən sınağı həyata keçirilib və sınaq uğurlu olduqdan sonra ölkə üzrə tətbiq olunub. Yəni bizim hazırladığımız kitablar Azərbaycan dili, riyaziyyat, ingilis dilinin adaptasiyası və pilot sınağı eyni ilə 5-ci sinifdə təbiət kitabıdır. Bax, bu dərslikləri əhatə edir bizim mövzularımız. Bu dərsliklər ətrafında hər hansı problem yaranarsa, buna problemdən çox çatışmazlıq deyərdim mən, çatışmazlıq yaranarsa və yaxud vətəndaşın, müəllimin, şagirdin, istənilən bir şəxsin dərsliklə bağlı hər hansı iradı, təklifi, rəyi olarsa, olur onu elektron müraciət çəkir
şəklində bildirə bilərlər. Dəstəyi açsaz ilk səhifələrdə 2 e-mail var. O e-mailin hər birinə yazılı şəkildə bunu bildirmək olar, bizə zəng vurmaq olar. Yəni istənilən vasitə ilə bizlə əlaqəyə keçmək olar. Adətən gələn rəylər onu göstərir ki, məsələn, müəllimlər soruşa bilər ki, hansısa mövzunu izah etməkdə çətinlik çəkirlər. Bu bəzən biraz sual kimi biraz bizi təəccübləndirir, çünki o sualların əksəriyyəti metodik vəsaitlərin içində olur. Və biz məcbur oluruq o gələn suallara, o gələn iradlara cavab verər ki, metodik vəsaitin səhifələrinə qədər göstərək. Yəni bu deməkdir ki, müəllimlər çox zaman metodik vəsaitləri oxumurlar. Oxumadıqları üçün o suallar ortaya çıxır. Suallar ortaya çıxanda yəni elə bir vəziyyətdə mövzunun tədrisində çətinlik çəkirlər və dəstikdən narazılıqlarını ifadə edirlər və yaxud dəstiyin çətin olduğunu bildirirlər. Əslində metodiki vəsaiti oxusalar addım-addım hər şey orada yazılır. Bu ən çox üzləşdiyimiz faktorlardandır. İkinci üzləşdiyimiz məsələ odur ki, bəzən valideynlər yazırlar ki, bizə çətindir bunu başa salmaq. Siz məsələn əvvəl biz belə öyrənirdik, bu cür öyrənirdik, indi biraz başqa cür öyrədirsiniz. Mən bunu övladıma necə başa salım? Bu tip suallar gəlir. Nəzərə almaq lazımdır ki, bizim qarşımızdakı uşaq 21-ci əsrin uşağıdır. Yəni o nə 80-ci ildə, nə 70-ci ildə doğulan uşaq deyil. Yəni bu 21-ci əsrin uşağı olduğundan onun düşüncə tərzi, onun yanaşması, onun informasiyanı qəbul etməsi, hətta emal etməsi biz valideynlərdən daha fərqlidir. Sürət baxımından fərqlidir, yanaşma baxımından fərqlidir. Yəni biz gözləsək ki, özümüzün öyrəndiyi kimi uşaqlarımıza nəyisə öyrədəcək, bu biraz yanlış bir şeydir. Çünki mən məsələn babamın öyrəndiyi kimi öyrənməmişəm axı riyaziyyatı. Yəni yanaşma mütəmadi olaraq dəyişib, çünki metodika inkişaf edir. Eyni bu səbəbdən də bizə riyaziyyatı öyrədiriksə, məsələn kəsirdə heç bir dəyişiklik yoxdur. Kəsir həmin kəsirdir. Amma kəsirin tədrisi yolları inkişaf edir. Kəsirin tədrisində ən yaxşı üsul və texnikaları biz dərsliklərə gətiririk. Bu da insanların öyrəşmədiyi yeniliklər olduğundan bəzən müqavimətlərlə rastlaşırıq. Dediyim kimi bilməməzlikdən və yaxud bilmək istəməmək, öyrənmək istəməməkdən irəli gəlir bu cür narazılıqlar. Yenə də çox zaman biz bunu səbirlə, təmkinlə, tədqiqatlara əsaslanaraq, praktikaya əsaslanaraq ifadə edirik, bildiririk ki, İstər valideyn olsun, istər məktəb müəllimi və yaxud hər hansı bir şəxs hansı səbəbdən bu cür məsələlər dəstliyə qoyulub, hansı səbəbdən onlar bu formada tədris olunmalıdır və bunun tədrisi zamanı biz necə yardımcı ola bilərik, istər metodik vəsaitlə, istər ümumiyyətlə təhsil institutunun digər fəaliyyət istiqamətləri ilə. Üzr istəyirəm, bu suala qısa şəkildə cavab verməyinizi xahiş edəcəm. Haqlı müraciətlərlə bağlı aparılan belə deyək, dəyişikliklər nədən ibarət olur? Ümumiyyətlə, hansı bir belə deyək, təkmilləşdirmə işləri görülür? Xüsusən, məsələn, bu yaxşı sualda o mənada ki, ehtiyat dəstək layihəsində olan dəstəklər bir il ictimai müzakirədə olur. Eyni ilə bir il sinif otağında praktikadan keçir. İndiyə qədər belə bir dəstəklərin sınaqdan keçirilməsi təşəbbüsü olmamışdır. Və son bir neçə ildir ki, biz bunu icra edirik. Yəni, əgər tutalım, bayaq dediyim riyaziyyat 3-cü sinif. Bu bir il ərzində sinifdə, auditoriyada, müəllim və şagirdə tərəfindən sınaqdan keçirilir. Bu bir il ərzində bizə digər müəllimlər, elmi işçilər, tədqiqatçılar, valideynlər irad və təkliflərini bildirərlərsə, o proses ərzində nəzərə alınır. Bütün onların köklü tədqiqata söykənən və ya məntiqi, həqiqətən məntiqi arqumentlər əsaslanmış təkliflər təkmilləşmə zamanı nəzərə alınır. Və biz Təhsil Nazirliyinə də hesabat verəndə bütün o təkliflərin hansının nəzərə alındığını, hansının nə üçün nəzərə alınmadığını rəsmi şəkildə bildiririk. Amma kitab kütləvi istifadəyə gedəndən sonra o biraz çətin olur, çünki siz də razılaşarsınız ki, kitab hər il dərc olunmur və hər il biz onu təkmilləşdirə bilməyəcəyik. Ona görə təkmilləşmə etapında ictimai müzakirədə olan kitablara vətəndaşlar baxarlarsa və rəy verərlərsə, bu zaman çox faydalı olar. Biz də o rəylərdən istifadə etmiş olarıq. Çox təşəkkür edirik ətraflı məlumat verdiyiniz üçün. Fidan və Rəhman bir daha vurğuladılar ki, Təhsil İnstitutunun direktor müavini Ülkər xanım, Ülkər Babayeva bizə dərsliklərdəki problemlərlə bağlı, ümumiyyətlə bu problemləri necə aradan qaldırırlar, bu barədə məlumat verdi. İndiki məqamda isə sözü təkrar sizə ötürürük. Təşəkkür edirik Nərmin. Tamaşaçıların diqqətinə çatdıraq əməkdaşımız Nərmin Kərim bizimlə birbaşa bağlantıda idi. Elə Nərmin danışan ərəfədə yenilənən xəbərlər oldu. Onları sizinlə bölüşək. Azərbaycanda koronavirus infeksiyasına 577 yeni yoluxma faktı qeydə alınıb. 672 nəfər müalicə olunaraq sağalıb. Analiz nümunələri müsbət çıxan 9 nəfər vəfat edib. Aktiv xəstə sayı 15349 nəfərdir. Son sutkada koronavirus əleyhinə nə az nə çox 177 vaxt
vaksin vurulub. Verilən məlumata görə bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 5, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 49, booster doza üzrə vaksinasiya olunanların sayı isə 23 nəfərdir. Gəldik çatdıq ən maraqlı hissəyə. Təsirlə bağlı bugün verilən qərarlar hər kəsin diqqət mərkəzindədir. Deməli, xüsusilə toxunacağımız məsələ uşaq bağçalarının Təhsil Nazirliyinin tabeliyinə verilməsidir. Təbii ki, buradan yola çıxacaq, amma başqa məqamlara da toxunacaq. Vaxt itirməyək. Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valihovla danışaq. Hazırda bizi birbaşa bağlantıda gözləyir. Cəsarət bəy, hər vaxtınız xeyir. Salam, vaxtınız xeyir olsun. Məmnuniyyətlə. Cəsarət bəy. Gəlin başlayaq Təhsil Nazirliyinin yeni regional idarələrindən danışmağa, ardınca uşaq bağçaları ilə bağlı da söhbətləşərik. Daha ətraflı, detallı danışaq. Mən bildiyimə görə hər şəhərin özün təhsil şöbəsi var idi və belə anladım ki, bundan sonra regional şöbələrə birləşdirilib. Düzmü? Başa düşmüşəm. Bəli, tamamilə doğru deyirsiniz. Bildiyiniz kimi, bugün ümumiyyətlə təhsillə bağlı bir çox sərəncamlar verilibdir və cənab prezident tərəfindən verilən sərəncamlarda mən ilk öncə biraz da önə qayıtmaq istəyirdim. Yəni, səhər saatlarında biz tələbələrin təqaüdlərinin artırılmasıyla bağlı sərəncamı gördük və burada yəni, on minlərlə tələbənin təqaüdlərinin artırılmasıyla bağlı müxtəlif deməli, təhsildə olan göstəricilərə uyğun olaraq məqamlar öz yerini tapışdır və bu çox bir sosial paketin bir tərkib hissəsidir. Və sizin də qeyd etdiyiniz kimi biz Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin müvafiq sərəncamı ilə Təhsil Nazirliyi strukturunun təkmilləşdirilməsi yönündə növbəti sərəncamı gördük və bu sərəncamla, bəli, sizin də qeyd etdiyiniz kimi Təhsil Nazirliyinin tabeliyində deyək, strukturunda bir sıra dəyişikliklərin edilməsi yəni, nəzərdə tutulur və bununla da yeni regional təhsil idarələrinin yaradılması var. Və bu regional təhsil idarələri təxminən yəni 12 vahid olacaqdır və bununla da həm təhsil idarə etməsinin daha da təkmilləşdirilməsi və təhsilin bilavasitə regional idarələri vasitəsilə daha mümkün şəraitin yaradılması nəzərdə tutulur. Və mən indi buradakı müxtəlif regional idarələrinin adlarını sadalamaq istəməzdim, amma bu kifayət qədər regional deməli, bölgələrin bilavasitə struktur olaraq tam əksəriyyətini yəni, bütün əhatə edir. Və ikinci bir sərəncam bildiyiniz kimi bağçaların Təhsil Nazirliyinin tabelinə verilməsindən bağlıdır və bununla bağlı müvafiq sərəncamda da qeyd edildiyi kimi məktəbə qədər təhsil sistemində idarələrin təkmilləşdirilməsi, uşaqların məktəbə qədər təhsilə əhatə dairəsinin genişləndirilməsi və bu sistemdə keyfiyyətin artırılması əsas hədəf olan məqamlardır və müvafiq sərəncamda da, cənab prezident tərəfindən verilən sərəncamda da məhz yerli icra hakimiyyəti orqanlarının tabeliyində olan dövlət məktəbə qədər təhsil müəssisələrinin Azərbaycan Respublikası Təhsil Nazirliyinə tabeliyinə verilməsi öz əksini tapmışdır. Cəsarət bəy, biz doğru mu anladıq? Təkcə Bakı və Gəncə ərazisinə yerləşən dövlət uşaq bağçalarından söhbət gedir. Xeyr, bütün regional yerli icra hakimiyyəti orqanlarının, bütün bölgələrin tabelində olan məktəbə qədər təhsil müəssisələrinin Təhsil Nazirliyinin tabeliyinə verilməsindən gedir söhbət. Burada bir məqam var, uşaq evləri istisna olmaqla. Aydındır. Cəsarət bəy, biz zaman-zaman təhsil ekspertləri ilə danışanda, xüsusilə məktəblərlə bağlı mövzuları danışanda, onlar vurğulurdular ki, uşaq bağçaları ilə bağlı istiqamətə gəlirdik, çatırdıq, deyirdilər ki, yox, bu Təhsil Nazirliyinin tabeliyində deyil, yerli icra qurumları ilə, orqanları ilə bu barədə məsələn danışa bilərsiniz. İndi Təhsil Nazirliyinin tabeliyinə verilib. Artıq yəqin ki, qarşınızda müəyyən planlar var. Sırf uşaq bağçalarının problemlərinin həll edilməsinə bağlı. Düzdür, sizə tabi deyildilər, amma mövcud vəziyyəti yəqin ki, təhlil eləyirdiniz. Şübhəsiz ki, sizin də bildiyiniz kimi artıq son 5 ildir ki, deməli, uşaqların məktəbə qədər təhsil mühitinə daha geniş cəlb olmasından bağlı Təhsil Nazirliyi tərəfindən sistemli işlər aparılır və bilavasitə məktəbə hazırlıq qruplarının təhsil müəssisələrinin bazasında yaradılması və bunun hər il artan faizlə bu əhatənin genişləndirilməsi
Təhsil Nazirliyinin ümumi əsas paket hesab elədiyi məqamlardan birisidir. Və siz, yəni biz hər ay yaxud da ki, ilin müxtəlif vaxtlarında bununla bağlı statistikanı mediaya təqdim edirik ki, yəni biz müəyyən faizləri, hər il artan faizləri məktəbə qədər təhsil müəssisələrində, daha doğrusu ümumi təhsil müəssisələrində hazırlıq imkanlarının genişləndirilməsinə bağlı təqdim edirik. Və burada əsas məqsəd bundan ibarətdir ki, bütövlükdə ümumiyyətlə təhsil bir vahid bir orqandır. Yəni burada uşaqların yəni ilk öncə məktəbə qədər şəbəkədə olan təhsilindən ta ümumi təhsil mərhələsinin son mərhələsinə qədər. Yəni bu xalqənin vahid bir sintezdə deməli üzvü surətdə əks olunması vacibdir. Və burada həm təhsilin keyfiyyətinin təminatından gedir söhbət, yəni vahid xəlqədə birləşən təhsil, şübhəsiz ki, bir-birini əvəzləyərkən, yəni bilirsiniz ki, ibtidai təhsil mərhələsi var, ümumi təhsil mərhələsi var və nəhayət yekun, yəni 10-11 sinflərdə təhsil mərhələsi var ki, və bunların bir-birini əvəzləməsi və vahid bir orqanda birləşməsi təhsil keyfiyyətinin təminatı baxımından çox vacib bir məqamdır. Ona görə də bu xəlqənin bir belə deyək, zəncirdə formalaşması təhsilin keyfiyyətinin təminatına şərait yaradır. Şübhəsiz. Cəsarət bəy, təşəkkür edirəm sizə. Çox sağ olun. Qeyd edək ki, Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valehov birbaşa bağlantıda bizim suallarımızı cavablandırdı. Sözün açığı Fidan, bu xəbərə görə həddindən artıq çox sevindim. Artıq biz biləcəyik ki, konkret hansı baxçı olur olsun fərq etməz. Bununla bağlı suala cavab tapmaq istəyiriksə, Təhsil Nazirliyi ilə əlaqə saxlamaq lazım olacaq. Bu arada, deməli, Ombudsman Ağdamda fakt araşdırıcı missiya həyata keçirib. İnsan hüquqları üzrə müvəkkil və onun aparatı fakt araşdırıcı missiya üzrə Ağdam rayonunun Qaraağacı və Uzundərə qəbirstanlıqlarına ziyarət edib erməni vandalizminin şahidi olub. Qarabağ İqtisadi rayonu daxil olan işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Prezidentinin xüsusi nümayəndəsi Emin Hüseynov bu barədə öz Twitter hesabında yazıb. Milli Məclisin bugün keçirilən plenar iclasında media haqqında yeni qanun layihəsi ikinci oxunuşda müzakirəyə çıxarılıb və layihə müzakirələrdən sonra səs verməyə çıxarılaraq ikinci oxunuşda da qəbul edilib. Xəbər verdiyimiz kimi, Qafan-Görüs magistral yolunda dövlət sərhədinin nəzarət buraxılış məntəqəsinin yeni binası istifadəyə verilib. Dövlət sərhəd xidmətinin mətbuat xidmətinin əməkdaşı Rəşad Məşədiyev qeyd edib ki, Eyvazlı sərhəd nəzarət postunun yeni və yeni inzibati binasında sərhədçi və gömrükçülərin işləməsi üçün şərait yaradılıb. Biz hazırda Quballı rayonu Eyvazlı kəndindən keçən Görüs-Qafan yolu üzərində yerləşən dövlət sərhəddindən buraxılış məntəqəsindəyik. Buraxılış məntəqəsində Dövlət Sərhəd Xidməti və Dövlət Gömrük Komitəsinin əməkdaşlarının xidməti şəraitinin yüksəldilməsi üçün yeni təmirdən çıxmış inzibati binanın istifadə edilməsi prosesində iştirak edirik. Burada dövlət sərhəddindən keçən şəxslərin, nəqliyyat vasitələrinin və yüklərin qeydiyyata alınması, mərkəzləşmiş elektron sistemə daxil edilməsi və digər sərhəd nəzarəti tədbirləri həyata keçirilir. Gördüyümüz bu ərazinin mühafizəsi sərhəd döyüş məntəqələri tərəfindən perimetr boyunca təşkil olunur. Bu günlərdə gördük, deyirəm, vaxtikən arzuydu, xəyal idi, amma biz Azərbaycan xalqı olaraq biz bunu reallaşdırdıq. Təbii ki, siyasətdə uğurlar, döyüş meydanında uğurlar və belə nəticələr. Bəli, tez bir zamanda belə nəticələr əldə etmişik. Hadisələrin gedişatını izləyirik. Bu proseslər də çox sürətlə baş verir. Biz də o sürətə ayaq uydurmağa çalışırıq. Çalışırıq ki, sizi hər şeydən xəbərdar edək. Məncə, bugünlük artıq efirimizi bitirək. Kifayət qədər mövzunu müzakirə etdiyi xəbərləri ötürdük. Siz ayrı 24-də qalın, çünki ən son hadisələrdən bizimlə xəbərdar ola bilərsiniz. Xəbərlərin buraxılışlarında, digər verilişlərimizdə. Sabaha dək, sabah saat 2-də görüşəcəyik. Hələlik. Görüşəlik.